Yazın gəlişi füsunkar təbiətli Qubanı doğal sehrinə salıb. Yaşıllaşan çöl aləm, çiçəklənən barlı ağaclar, suyu bollanan çaylar ağuşuna alır hər kəsi. Həmçinin də Qubanın səliqə səhmanlı, çılçıraqlı abad parkları, Quballar kimi rayonun qonaqlarının da ən çox sevdiyi ünvanlardandır Quba şəhərinin Nizami Parkı. Deyilənə görə Nizaminin şərəfinə adlandırılan bu parkı 1946-cı ildə Alman əsirləri salıb. Parkın ərazisində son dövrlər aparılan abadlı quruculuq işləri bura üz tutanlarda razılıqla qarşılanıb. Park yaşıllığa bürünüb, ağacların kölgəsində fəvvarələr şırıldayır. Parkda Azərbaycanın dahi şairi Nizami Gəncəvi ilə yanaşı ədəbi mütəfəkkirlərimizin, görkəmli şəxsiyyətlərimizin abidələri ucaldılıb. Abidələrin ətrafında xiyaban boyu Nizaminin əsərlərindən səhnələri əks etdirən barəlyeflər qoyulub. Parkın ərazisində inşa edilən qala kompleksi tarixi keçmişimizə bağlılıqla yanaşı, həm də vətənpərvərliyə çağırış Azərbaycan sevgisinin önəminə işarədir. Buradakı tikillərin milli memarlıq üslubunda inşası təqdir edilir. Nizami adına parkda hamının diqqətini cəlb edən tikillərdəndir. Quba Şahmat Məktəbi və Quba Tarix Diyarşünaslıq Müzeyi binaları. Hər iki binalar əsaslı təmir olunub, fasadları milli ornamentlərdən istifadə etməklə yenidən qurulub. Parkda turistləri tez-tez görmək olar. Nizami Parkından pilləkənlə Qudyalçay üzərindəki qədim tağlı körpüyə enmək mümkündür. Bu piyada körpüsü xiyabanı dağ yəhudilərinin yaşadığı qırmızı qəsəbə ilə birləşdirir. Bugün Qubaya üz tutan hər bir qonaq üçün əsas görməli, gəzməli və tanınmalı məkanlardan biridir Nizami Parkı. Burada insanların asudə vaxtlarını səmərəli, istirahətlərini mənalı keçirmələri üçün çox iş görülüb. Bugün hər fəsli bir aləm olan Qubada yay turizminə xüsusi hazırlıq görülür və bu Nizami Parkında da aydın hiss olunur. Yayda qonaqlıq qaralı olur Quba.